Bugün Azərbaycanın ilk ağır atletlərindən olan Hacı Baba Əsgərovun anadan olmasından 100 il ötür. İdmanı olan həvəs onu 1937-ci ildə Azərbaycan Dövlət Bədən Tərbiyəsi İnstitutuna gətirib. Gərgin məşqlər və təbii imkanları sayəsində o elə ilk yarışlarda birdən qaldırmada Respublika rekoruna nail olub. Bundan sonra Hacı Baba Əsgərov uzun illər yarım yüngül və yüngül çəkidə Azərbaycan çempionluğunu özündə saxlayıb. Görkəmli mütəxəssis fəaliyyətinə görə əmək veteranı, əmək igidliyinə görə medalı ilə təltif edilib. Hacı Baba Əsgərov milli komanda məşqçisi kimi Azərbaycanda yüksək səviyyəli ağırlıq qaldıranların yetişdirməsində müstəsna rol oynayıb. 1965-ci ildə isə ağır atletik üzrə beynəlxalq kateqoriyaya layiq görülən ilk hakim olub. Hacı Baba Əsgərov 1988-ci il aprelin 14-də vəfat edib.